Gəncə sakinlərində Nazirlər Kabineti yanında operativ qərargahın tələb və tövsiyələrinə, elan olunan xüsusi karantin rejiminin qaydalarına əməl etmələri ilə bağlı nəzarət tədbirləri əlbəttə ki davam edir. Görək olunur mu bu qaydalara əməl, olunmur mu? Şəhərin müxtəlif qəsəbələrində sakinlərlə profilaktiki söhbətlər aparılır. Həmin deməli materialımız da var. İlisə indi onu izləyək, xəbərdar olaq. Yeni növ koronavirus infeksiyası ilə bağlı mübarizə tədbirləri Gəncənin qəsəbələrində də aparılır. Maarifləndirici söhbətlər şəhər icra hakimiyyətinin təşəbbüsü ilə Məhsəti və Cavad xan qəsəbələrində yaşayan sakinlər üçün aparılıb. Virusdan qorunmaq üçün tövsiyələr verilib. Ailənizi, özünüzü mühafizə edin. Çıxarkən maskalardan, əlcəklərdən istifadə edin. Ən vacib hallarda çıxın, uşaqlarınızı, körpələrinizi və özünüzü qoruyun. Sizlərə icra nümayəndəsi olaraq sizlərə tövsiyəmiz var ki, yəni evdə qalasınız. Çıxmayasınız bu koronavirus virusundan azad olmalısınız. Təmizliyə riayət eləyəsiniz. Özünüz də evinizdə də bir təbliğat aparasınız. Profilaktik söhbətlər icra nümayəndələri və polis əməkdaşları tərəfindən birgə edilir. Qəsəbələrin ərazilərində yaşayan sakinlərə xüsusi karantin rejiminin tələblərinin yerinə yetirilməsinin sağlamlıq üçün əhəmiyyəti aşılanır. Nazirlər Kabinetinin qərarına uyğun olaraq təbliğat təşviqat işləri aparılır. Yaşlı insanlar arasında bu təbliğatın məqsədi onların təhlükədən qorunmasına şamil olunmuşdur. Sakinlər arasında işlərimiz, təbliğat işlərimiz mərhələ-mərhələ davam etdiriləcəkdir. Qəsəbələrin ərazisində gün ərzində müxtəlif qruplar tərəfindən ümumilikdə 200-ə yaxın sakin ilə profilaktik söhbət aparılıb. Yaxın məsafəli ünsiyyət zamanı virusa yoluxma riskinin daha yüksək olduğu, sakinlərə ən zəruri hallarda evdən çıxmaq tövsiyə edilib. Vali Hanaroğlu, Seymur Əlizadə, Gəncə.